Salam dostlar, bugün PowerPoint'dan növbəti dərsdəyik və növbəti dərsdə dərsə başlamamışdan öncə sizə belə bir sual verim. 2 maşın şəkli görürsünüz hal-hazırda slaydımızın üzərində. Hansı şəkil daha böyükdür? Sualın cavabı əlbəttə ki, hər ikisi eyni ölçüdədir olacaq. Çünki, baxın, yuxarıdakı maşını aşağıya doğru çəkirəm və gördüyünüz kimi maşın eyni oldu. Daha gözəl olsun deyə bunu kənara qoyum. Elə bu maşının üzərindən işləyək. Birini silirəm. Maşını yuxarıya doğru qaldırıram. Sanki maşın böyümüş oldu. Bayağı maşın yolda hərəkət edirdi. Normal bir yol idi. Haradasa iki maşının sıra biləcəyi bir yol idi. Amma birazca bunu yuxarı qaldırandan sonra heç bu maşın özü bu yola sığmır. Sanki yol velosiped üçün nəzərdə tutulub, orada avtomobil sürürsünüz. Bunun səbəbi sadəcə olaraq bizim göz yanılmamızdır. Belə ki, biz bu yolu düz bir yol kimi əslinə qalsa görürük, yəni elə qavrırıq. Gördüyümüz trapesiya şəkilli olmasıdır. Amma qavrayışımız odur ki, bu uzun bir yoldur. Və maşını biz yuxarıya doğru çəkdikdə bu yolda irəlidə bir yerdə olmuş olur. Və maşın eni yolun enini tutduğuna görə biz iki belə deyim, düşüncə arasında qalmış olduq. Ya yol balaca yoldur, maşın normal ölçüdədir. Ya da yol bayaq bildiyimiz standart yoldur, sadəcə olaraq maşın böyük maşındır. Yəni, bu təsiratlar arasında qalmamaq üçün maşını elə yerə yerləşdirməliyik ki, hərəkət edən obyektimiz hərəkət etdiyi mühitə uyğun olsun. Bundan sonraki işimiz isə nədir burada hərəkət effektlərini yaratmaqdır. Zaten hərəkət effektlərini yaradarkən də bu böyüklük kiçikliyi məsələsinə toxunacaq, çünki artıq əvvəlki dərsdə də qeyd etdiyim kimi nisbətən daha çətin animasiyayla qarşı-qarşıya. Əvvəlcə bura hərəkət edəcək bir obyekt gətirin, bir kol gətirəcəm. Əlbəttə ki, pek genişləməli kol gətirəndə olacağı bu idi. Necə bir kol gətirməm? PNG genişləməli kol faylı gətirəm. Və bu faylı uzağa qoyanda yolun kənarında böyük bir kütlə görmüş olduq və bunu yaxınlaşdıranda isə əlbəttə maşın yanında kiçik bir yaşıllıq görmüş olduq. Əslinə qalsa ölçü eynidir. İndi əgər bu maşının qabağa doğru hərəkət elədiyi effektini vermək istəyirsə də deməli, bu yolun kənarında olan bu kol bizə doğru hərəkət etməlidir. Amma əsas məsələ nədir? Maşının eyni səviyyə gəldi, kol həqiqətən real ölçüdə görmüş olur. Amma uzaqlaşdıranda çox-çox böyük ölçüdə görmüş olur. Baxın, yolu az qala tam tutan bir kol olur. Belə kol nə olar? Yolu tam tutsun. Kol belə olar. Bəs o zaman nə etməliyik? Deməli, başlanğıcda kolun ölçüsünü balaca verməliyik və sonra bu kol irəli doğru hərəkət elədikcə böyüyüb real ölçüsünü almalıdır. Bundan ötürü iki effekt istifadə edəcəyik. Böyümə effekti və nə effekti? Yaxınlaşmaq üçün hərəkət effekti. Yer dəyişmə və böyümə. Bu ikisi bir yerdə kolun yaxınlaşması təsiratını yaradacaq. Animation tabına keçirik. İlk öncə giriş effekti verəcək. Çünki niyə? Bu kolu əlbəttə ki, ekrandan kənarda gizlətməyə yerimiz yoxdur. Kol ekranda olmalıdır. Amma ekranın ölçüsünə içərsən böyük bir kolun birdən-birə görünüb, sonra sürüşməsi, sonra yenidən orada böyük bir kol görünüb sürüşməsi animasiyamızı çox keyfiyyətsiz edə bilər. Ona görə də ilk öncə biz More Entrance effektlərinin içərisindən Basic Zoom effektini seçəcəyik. Böyümə effektidir.
bunu ne kadar büyüde bir saniye erzinde büyüsün. Start with previous, hiçbir desteği olmadan büyüsün. Gördüğünüz gibi çok küçük ölçüden hayli büyük ölçüye gelir. Ama havadan başlayın. Bize lazım değil ki kolumuz havadan görünsün. Bize lazımdır ki kol havada yok, otluğun, yani çemenin üzerinde olsun. Elbette bu biraz problemli meseledir. Problemli tarafı meselenin nedir? Meselenin problemli tarafı odur ki, mövqe baxımına da fikir vermeliyik ki, təkcə, belə deyim, bunun çemenin üzerinde olması yok, yola nəzərən mövqeyi də elə olmalıdır ki, bizdə nəyinsə də çatışmadığı təəssüratı yaratmasın. Hal-hazırda biraz daha içeri ve biraz daha aşağı çekilir. İndi nisbətən bayaqkindən yaxşıdır. Bir daha baxaq. Aha. İndi belə bir iş görəcəm. Əvvəlcə bunun hərəkətini davamlı edək. Uzun müddətli davamlı edək. Çünki niyə? Mən izləməliyəm ki, aha, çəmənin üzərindədir. Bunu birinci bildik. Ondan sonra izləməliyəm daha uzaqda olması üçün. Nisbətən elə bir çəməndən yuxarı çıxmış oldu. Bir daha izləyik. Bu hissəsi yaxşı. Amma əsas məsələ yoldan xeyli aralıdır. Ona görə də yola yaxınlaşdırmaq lazım. Shift-F5. Gördüğünüz kimi yola biraz yaxınlaşdı. Başlanğıcda yola xeyli yaxınlaşmalıdır. Biraz daha yaxınlaşdıraq. İndi lazım olan yerdə əmələ gəlir. Və bundan sonrası isə hərəkət edib, yəni yola paralel hərəkət edib ekrandan itməyə lazımdır ki, biz istədiyimiz nəticəni görək. Bundan ötürü əlbəttə ki, hərəkət effektlərindən verəcəm. Motion Pass-larını seçsən, Custom Pass və onu hərəkət elətdirib ekrandan kənara çıxartmalıyam. Görəsən, bu necə olacaq? Əlbəttə, bu burada bir səhvə yol vermişdim, geri qayıtdım ona görə. Çünki Add Animation verməyəndə animasiya, köhnə animasiyanın üzərindən düşür və bu, əlbəttə ki, ciddi bir problem deməkdir. Animasiya, köhnə animasiyanın üzərindədirsə də artıq ciddi problemimiz var deməkdir. Çünki niyə əvvəlki animasiya silinmiş olur? Burada da with previous verirəm ki, eyni vaxtda başlasın. Müddəti yuxarıdakı ilə eyni bir saniyə ilə və daimi təkrarlanma. Daimi təkrarlanma buradan verəcəm. Deməli, repeat until end of slide. Bu belə. İndi bunu izləyək. Kifayət qədər yaxşıdır. Amma sanki biraz havada qalmış olur kolumuz. Ona görə acıca bunu aşağı salmamız məsləhətdir və məqsədə uyğundur. Və baxaq. Artıq avtomobilin irəli getməsinə şərait yaranır. Sadəcə avtomobilə yaxınlaşanda kolumuz sanki yoldan uzaqlaşmağa başlayır. Bunun qarşısını necə ala bilərik? Əgər hərəkət effektdən diqqət elədinizsə də, burada deməli ikinci effektimizdə hərəkətdə smooth start və smooth end vardır. Smooth end hissəsini ləğv edəcəm. Yəni, smooth start bu şəkildə olsun. Və indi baxaq. İndi isə yola çox çıxmış olur. Bu, geçə dəyəkən. Burada deyirsən, sayını limitli vermişəm. Repeat 2.5 yox. Repeat until end of slide. 2.5 nə idi, orasını anlamadım.
İndi avtomobili, indi çol yolla sürünməyə başlayıbdır. Deməli, bu da o qədər düzgün yanaşma deyilmiş. Ona görə də smooth startı da ləğv edirəm. Düz xətti bərabər sürətli startla başlasın. Bu halda gördüyünüz kimi çox sürətlə bu çol hərəkət eləmiş olur və yoldan demək olar ki, məsafəsi eyni qalır. Bu bizə lazımdır, amma kifayət qədər sürətdə alındığına görə biraz burada güzəşt edəcəm. Yəni, smooth startın müddətini qısaldacaq. Bayaq burada smooth start getmişdi, 0.5 saniyə, indi isə 0.3 saniyə verirəm. Bu daha effektiv oldu və artıq lazım olan işi görmüşük. Görürsünüz mü, burada irəli hərəkətin animasiyasını yaratmaqdan ötürü nə etdik? Həm kolumuza yer dəyişmə effekti verdik, həm də ki, böyümə effekti verdik. İndi bu koldan biri də yolun sağ tərəfində olsa daha yaxşı olar. Əlbəttə kopyalayırıq və yolun sağ tərəfinə ikinci kolumuzu qoyuruq. Amma bu dəfə xətti var, hərəkət xətti. Həmin hərəkət xəttini əks tərəfə çevirirəm. Yəqin ki, burada olsa yaxşı olacaq. İndi yoxlayaq. Biraz sağdakı kol asfalta çıxır, ona görə biraz asfaltdan uzaqlaşdıraq. Və bir də başlayanda with previous yox, after previous başladı. Birinci başlayandan sonra başladı. Aha, indi hərəkətimiz kifayət qədər effekti alınıb. Maşın qəşəng sürətlə ilərləyir. İstəsək kolların növbəli gəlməsini təmin edə bilərik. Bundan ötürü delay-dan istifadə edirik, gecikdiririk. Yarım saniyə gecikəndə növbəli gələcək kollar. Biri gəldi, o birisi gəldi, biri gəldi, digəri gəldi. Beləliklə, avtomobilimiz bu yolda irəlləmiş olur. Amma avtomobilin irəllədiyini biz təkərlərə baxanda görə bilmirik. Çünki təkərlər ümumiyyətlə yerindən tərpənmir. Deməli, bundan ötürü də əlavə effekt vermək lazımdır. Təkərlərin üzərində xüsusi naqışlar biz işləməliyik və həmin naqışların yer dəyişmə effektinə təkərin hərəkəti animasiyasını verə bilərik. İşin bu tərəfi də biraz vaxtımızı alacağına görə onun növbəti bölmədə izah edəcəm. Hələli isə bu animasiyayla kifayətlənmək lazımdır. Əlbəttə seçək. Shift F5 basaq, gördüyünüz kimi animasiyamız icra olunur və beləliklə bugünlük hələlik deyək, bu dərslik hələlik deyək, növbəti dərslər görüşənə dək.